Yan mıyım nece? İlahi yan mıyım nece? Şerarı mühnet o gama. Şerarı mühnet o gama. Benim anam cevan ölüm. Medinine battı matemi. Benim anam cevan ölüm. Medine battı matemi. Bismillahirrahmanirrahim. Allah'ın bir adı El-Vahidul Müteferrit. El-Vahidul Müteferrit. Hazretleri Allah'ın bir adı var. El-Vahidul Müteferrit. Taç, ta yoktu. Onun mezharı neydi? Hazretleri ve hava nahnu. Züh. Peygamber buyurdu ki Zehra'nın adı Tuffahatul Firdaus. Yani behiştin meyvesi. İnsan-ı kamil ağlasa alem ağlar. Gördüler Zehra ağlayı, tey ağlayı, tey ağlayı. Korkuydular Zehra birden eli kalkacak. O yerde ki Zehra gəzəb eləsə Allah gəzəb eləsə. Allah-u Teala deyir, cəaltuhu xavzuna məhmik. Zehra, mən sənin bu balığın qəlbin xəzinəyə vəhy eləmişəm. Dedi, yəni Adəmdən xatəmə incən, nə xədə gövdən vəhy nazil olub, hamısını yığmışam Hüseynin qəlbinə. Peyğəmbər nedir Zehra, sənin bu balığın boğazının qanunun müzdiyi imamətdir. Allah-u Teala Quranda Əmir Əleyhissəlami Peyğəmbərə Peyğəmbərin tuzağını mərif edir. Əmir Əleyhissəlam gətdi gecənin aləmi Zəhranın biləxərə kəfənin bəndin bağlayanda gördü o balalar gözləri ilə iltimas eləyir. Yıxıldılar Zəhranın sinəsinə. Əvvəl şey ki dedi, İmam Hüseyin ağa dedi. Dedi, ana, zəddimizə salam yetir. Denən biz səndən sonra qəlbi sınıq yetim oldu. Zəhra rəziyyədi. Zəhra mərziyyədi. Zəhra raziyyədi. Zəhra bətuldi. Zəhra Fatimədi.